Salam, sizi öz kanalımda yenə salamlayıram. Bu dəfə bizə 2 dənə pasılka gəlib. Biri indi açdığım pasılkadır. Bu 32 GB'lıq mikro SD kartdır. Bunu biz bir dədə əlavə gördünüz, burada gördüyünüz pasılka var. Onun üçün almışıq. Bu, dediyim kimi, 32 GB'lıq mikro SD kartdır. Saniyədə 60 MB informasiya ötürmək qabiliyyətinə malik olan SD kartdır. Firma isə gördüyünüz kimi baxın Transcend firmasındandır. İndi əsas məsələ biz SD kartı bu üçün almışıq. Bu maşın üçün video registratordur. Baxın video registrator belə bir karobkadadır. Yəni əvvəllər də bir registrator almışam amma belə bu fasonda olmuyor. Bu hazırda normal belə bərk bir karobkadadır. Daşınmasında da yəni bu kurkalardan istifadə olduğu üçün yəni belə bir problem daşınmasında olmuyor böyük ihtimalla. Qabın içinde manualdır. Manual həm ingilis dilindədir, həm rus dilindədir. Yəni belə deyək, ən optimal variantlardırlar. Bu isə video registratorun özüdür. Baxın, video registrator bu formadadır. Bu onun ekranı və əvvəlcədən deyim ki, Full HD çəkilişə malikdir. Biz komplektasiyanı belə də istədiyimiz formada almışıq, yəni özümüzə uyğun formada almışıq, amma siz sifatçıcə orada qeyd olunan variantların hər hansı birini deyə bilərsiniz ki, yəni onu sizə göndərsin. Biz istədiyimiz komplektasiyada gördüyünüz kimi bunlardırlar. Bu standart USB-dir, sadəcə bir tərəfi micro USB yox, gördüyünüz kimi mini USB-dir. USB kabildir. Əlavə olaraq biz sifarişçidən, öz mağazindən silmişdik, bizə göstərildiyi kimi GPS tracker də versinlər, bu həmin GPS trackerdir. Bu zarədqaya TVR-ı maşında zarədqaya qoymaq üçün bir qurultiyə qoşula bilən bir uzun bir kabildir. Və əlavə olaraq biz belə bir qab almışıq. Bu driveridir. Yəni biz informasiyaları yazıb içinə baxmaq üçün. Və bu göstərdiyimiz plastmas qabın içində olan anti-blik bir şüşədir ki, yəni gün işığının qarşısını alır və normal çəkilişə şərait yaradır. Baxın, bu həmin şüşənin özüdür. Yəni onu da bir bağlı qabda göndərə bilər ki, yəni xarab olmasın. Bu öndən görünüşüdür kameranın, Dolby video registratorun. Bu isə arxadan görünüşüdür. Bəli, ekranı görürsüz video registratorun. Yəni əlavə olaraq, yəni menyulara daxil olub istədiyiniz nasoraqla edə bilərsiniz. Nasoraqlar çox genişdir. Məsələn, bunu mən alanda əvvəlcədən deyim ki, Lady Shops-dan cashback servisindən istifadə eləmişəm və məbləğin AliExpress-dən aldığım üçün 5%-ni geri qaytarıb. Yəni düşünürəm ki, bu kifayət qədər böyük rəqəmdir. Bizimlə əlaqə saxlamaq istəsəniz, bizim ekranda gördüyünüz Facebook kanallarımıza, Facebook səhifəmizə də üzv ola bilərsiniz. Bundan əlavə bizim Instagramda da səhifəmiz var. Baxın, belə bir səhifədir. Yəni orada bizə üzv olub sifarişlərinizi göndərə bilərsiniz. Və indi gördüyünüz və baxdığınız bizim bu YouTube kanalımıza da üzv ola bilərsiniz.